Yazda havaların quraqlıq keçməsi heyvandarlıq təsərrüfatlarını yem sarıdan çətinliyə salıb. Ot azdır. Qazax rayonunun yuxarı salahlı kəndində camışçılıqla məşğul olan fermerlər də eyni problemlə üzləşdiklərini deyirlər. Camışçılığın yem bazası kasatdır, zəifdir. Bunları artırmaq üçün əlavə meliorativ tədbirə görülməli ki, o otarıq sahəsi yaxşılaşsın. Fermer deyir ki, örüş sahələri genişləndirilməli, həm də arxlar çəkilib suvarılmalıdır. Belə olarsa, hava şəraitindən asılı olmayaraq, kənddə yem qıtlığı yaşanmaz. Nəticədə, gəlirli sahə olan camışçılıq daha da inkişaf edər. 1 kilogram yağ almaq üçün 22 litr inək südü tələb olunur. Lakin 8 litr camış südündən 1 kilogram təmiz yağ əldə etmək mümkündür. Bir camış isə gün ərzində 8-9 litr süd verə bilir. Bu müqayisə camışçılığın üstünlüyünü aydın göstərir. Camışın əti 1000 kilograma qədər çata bilir. Qatığı, qaymağı, pindiri də çox keyfiyyətlidir. Ona görə də bu məhsullara tələbat var və qiyməti də sərfəlidir. Təsadüfi deyil ki, camış heyvanlarlığın qara mirvarisi sayılır. Bu camış da mənim atamdan 6-7 baş təsərrüfat olub. Onu da hal-hazırda artırıb. Bu dəqiqə 30 baş camışımız var. 20 kalçamız var. 5 potamız var. 3 atım var. Camışçılıq təsərrüfatlarında yaxşı atın olması da şərtdir. Çünki camışın girdiyi bataqlıqdan və qamışlıqdan onu çıxarıb gətirmək üçün ən mühüm vasitə at hesab olunur. Camışçılıq Qazax rayonunun yuxarı salahlı kəndi üçün ənənəvi sahələrdən biridir. Kənddə saxlanılan 2000 baş iri buynuzlu qara malın 800 başını camış təşkil edir. Ümumilikdə isə kənddə 5 camışçılıq təsərrüfatı mövcuddur. Bu həm də onunla bağlıdır ki, kənddə camış saxlamaq üçün münasib şərait var. Baxılmağı çox rahatdır. Su ilə pərviş olur. O da biz kür ətəyində olduğumuza görə bu iş ağlayır. Kürdə üzür, çimir, qara yazı meşəsində otarlayır. Özümüzün örüş sahəsində otarlayır. Camışçılığın bir üstünlüyü də xəstəliklərə qarşı davamlı olmasıdır. Sadəcə, bəzi xəstəliklərə qarşı peyvənd edilməsi vacibdir. Hazırda da baytarlar bu işlə məşğuldular. Hazırda nodriya dermantidi bizim tərəfimizdən camışlara peyvəntləmək edib, indi də hazırlaşırıq pastilloza qarşı camışlara peyvəntləmək olunsun. Sağlamlığı obri təsərrüfatlara baxanda, maldarlığa, iri buynuzlu inəklərə baxanda camışlarda təsərrüfat məhsullarlığı yaxşıdır. Camışçılığın üstünlükləri çox olsa da, təəssüf ki, son illərdə bu sahə zəifləyib. İri camışçılıq təsərrüfatlarının sayı azalıb. Bu sahənin yenidən inkişafı üçün şərait yaratmağa ehtiyac var. Al-Məmməd Nəbiyev, Elmar Qasımov, Rauf Məmmədov, ASTV Xəbər.